Salam, hər vaxtınız xeyirli uğurlu olsun. Əziz bizi izləyənlər, əziz bizi gözləyənlər. Qapımızı deyil, qəlbimizi döyənlər buyursun deyirik. Bernar hesab edir ki, incəsənət məndirsə və biz incəsənəti yarada biliriksə, onda elm bizik. Bu nöqteyi nəzərdən, əlbəttə ki, duyğular sənətdə, elm ağılda və ruh isə fəlsəfədə özünü ehtiva edir. Niyə mən elmdən, incəsənətdən, duyğulardan, fəlsəfədən danışdım? Çünki bugün mənim Xəzərimin sahilini çox gözəl bir xanım ruhlandıracaq, rövnəkləndirəcək. Sehranə xanım Kasimi. Sehranə xanım Azərbaycan Milli Elmlər Akademiyasının Memarlıq və İncəsənət İnstitutunda aparıcı elm işçidir. Sənətşünaslıq üzrə fəlsəfə doktorudur, dotsentdir. Turon Akademiyasının həqiqi üzvüdür və bu statusları çox sadalamaq olar. Çünki mən Sehranə xanımın uzun illərdir fəaliyyəti ilə tanışam. Onun gördükləri işlər, beynəlxalq müstəvidə, elmi müstəvidə gördükləri işlərdən tanışam. Ona görə sadəcə gözəl və əsl Azərbaycanlı xanım Sehranə xanım bugün bizimlədir. Hər vaxtınız xeyir olsun Sehranə xanım, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun Fəxriyə xanım, siz çox dəyərli bir xanımsınız. Mən də sizi uzun illərdir sevirəm. Çox təşəkkür edirəm ki, öz verilişinizə məni dəvət etmişsiniz. Bu gözəl gündə, bu gözəl Xəzərin sahilində mən sizi görməyə çox şadım. Təşəkkür edirəm əzizim. Var olasınız və bu qarşılıqlıdır. Mən Xəzərin qoynunda böyümüşəm. Xəzər mənim gəncliyimdir. Hər bir insan özü öz qabiliyyətini dərk etməlidir. O kimdir, nəyi bacara bilər? Ailəmizdə qoyulan təməl idi. Bizim hamımız musiqi məktəbinə mütləq mənada getməli idik. Siz bir Azərbaycan qadını necə görmək istərdiniz? Azərbaycan xanımı mükəmməldir. Niyə musiqi sahəsini seçdiniz? Mənə elə gəlir ki, məni dinləyirlər. Saatlarla danışıram. Sonra düşünürəm ki, mənə deyəcəklər ki, sənin nəyə lazım, sən nə üçün danışırsan? Amma bu mənim borcumdur. Gözəl sualdır, Fəxriyə xanım, təşəkkür edirəm. Və eləcə də çətin sualdır, nə üçün? Sehranə xanım, biz Xəzərin sahilindəyik. Artıq Xəzərin qoynundayıq deyə bilərik. Yaxt klubdayıq, gözəl bir məkandayıq. Əziz tamaşaçılar, bəzən soruşursunuz haradır çəkildiyiniz məkan. Deyirəm, əlbəttə ki, tam da Bakının ən dilbər guşəsi Xəzərin tam da qoynundayıq biz. Yaxt klubdayıq. Və hər bir insan üçün dəniz, hər bir insan üçün təbiətin özünə məxsus anlamı var, mövqeyindən, dinindən, dilindən asılı olmayaraq. Və hər zamanda qonaqlarımı mən Xəzərin sahilində bir var-gəl etdirirəm ki, o Xəzərin ətrini çəksin canına və bizim bu söhbətimiz səmimi alınsın. Heç bir öncədən hazırlaşdırılmış hər hansı bir motiv üzərində qurulmasın. Və siz də adəti üzrə bizim Xəzərimizin qoynunda gəzdiniz, ətrini içinə çəkdiniz və bugün bu ali kürsüdə əyləşmişsiniz. Nə dedi Xəzər sizə? Çox sözüm var Fəxriyə xanım. Əvvəla bura içəri girəndə mən çox keçmişdən olmuşdum burada. Keçmiş deyəndə ki, 5-6 il bundan qabaq bu hissəyə girmişdim. Məhz bura daxil olanda buradakı dəyişiklikləri gördüm və heyran qaldım. Sanki mən Bakı şəhəri deyil, əslində Fransanın Neapolu ilə buranı müqayisə edirlər və inanın ki, Neapolda olmuşam, oradan da qat-qat gözəldir. Yəni, o qədər ruhum dincəldi, o qədər mənə ləzzət elədi və mən Xəzərin sahilində verilişini çoxdan izləyirəm, tam başlayan günün. Çünki sizin mükəmməl bir aparıcılıq qabiliyyətiniz məni valeh edir, bəli. Və bu gözəl bir veriliş, səviyyəli bir verilişdir. Yəni, izlədiyimiz kimi bütün səviyyəli insanların burada izləyicilərimiz, dinləyicilərimiz, bütün səviyyəli insanları burada görürlər məhz. Mən sizin verilişə daima uğur arzulayıram. Həmişə yaşasın bu veriliş. Çox sağ olun. Çox sağ olun, Sehranə xanım. Bu veriliş sizi kimi dəyərli ziyalıların sayəsində yaşayır və bəzən tanınan, tanınmayan insanların bax burada öz iç dünyasını, həyat fəlsəfəsini bizə yansıtmağının özü bizə çox zövq verir. Bilirsiniz, bu çox vacib amildir.
biz necə ki abidələrimiz var, necə bizim etnografiyamız var, necə bizim ənənələrimiz var. O cümlədən bunları yaşadan insanlar var və o insanları tanımaq lazımdır. Və bəzən tanınmayan, amma böyük işlər görən insanları mən israrla çağırıram. Təbii ki. Dəvət edirəm. Məlum məsələdir, bəli. Və deyirəm mütləqdir ki, onlar tanınmalıdır. Biz ancaq məşhurların üzərində öz belə deyək, tamaşaçılarla ünsiyyətimizi yaratmamalıyıq. Amma sualım açıq qaldı. Xəzərlə ünsiyyətdə oldunuz və Xəzər sizə baş üstə sualınıza cavab verim. Çox müsbət. Çünki Xəzər mənim uşaqlığımdır. Mən Xəzərin qoynunda böyümüşəm. Xəzər mənim gəncliyimdir. Xəzər mənim bugünkü günümdür. Xəzəri mən çox sevirəm. Bütün dənizlərdən çox mən Xəzəri sevirəm. Hər halda bugün bizim o qədər rahatıq ki, müstəqil Azərbaycanımızda hər bir insan imkanı var ki, dünyanı gəzsin və bu gəzintilərdən mən də bəhrələnmişəm. Amma buna rəğmən bütün dənizlərdən çox nədəsə Xəzəri sevirəm. Ona görədir ki, yəqin ki, bu mənim ana vətənimdir və Xəzər doğrudan da fikirlərimi, düşüncələrimi, digər ziyalı insanlar kimi hissiyatlarımı Xəzərə danışmağı sevirəm. Xəzər mənim üçün hər şeydir, vətənimdir. Yaradıcı insan üçün bu fərqli nöqtəyi nəzərdən özünü ehtiva edir. Çünki burada yenə dönürəm qonaqlarımın müqayisəsinə. İqtisadçıları çağıranda, konkret hər hansı bir başqa sahənin insanlarını çağıranda onlar Xəzərə maddi neymət kimi baxırlar, onun nefti, resursu, vətənə verdiyi xeyri və s. Amma incə sənət adamlarını, ruh adamlarını, şairləri danışdıranda ancaq bu mənzərəyə poetik ruh nöqtəyi nəzərində ruha qidadır Xəzər. Təbii ki, orası da vardır, heç mən mübahisəsiz biz deyə bilərik ki, Xəzər bizim sərvətimizdir. Yəni, bizim Azərbaycanın Xəzər sərvətidir. Bu mübahisəsizdir, bəli. Bu bizim sizi tanımağımız üçün çox gözəl bir keçid idi. Çünki Xəzərə verilən qiymətdən artıq o insanın iç dünyasını daha yaxşı tanıya bilirsən ki, o maddi mənəvi tərəflərdən seçimini hansını seçir? Ruhu seçirsə, artıq biz artıq yolumuzu, iki yolumuz var, yolumuzu keçirik. Artıq o qonaqla onun ruhu mənəvi dünyasına qonaq olmaq istəyirik. Səhranə xanım bir musiqiçidir və əziz tamaşaçılarımız, Səhranə xanım uzun illərdir musiqi tədqiqatı ilə məşğuldur. Beynəlxalq, baxın, bu kitabları gətirib və bu konferans materiallarını gətirib və mən hər birini bax, belə bu şəkildə masaya düzmüşəm və mən bilirəm ki, bundan da çox var. Çünki beynəlxalq müstəvidə Azərbaycan reallıqlarına, Azərbaycan musiqi mədəniyyətini təbliğ etməyin özü də bir cəbhə döyüşüdür. Özü də bir əsgər, müsəlləh əsgər xidmətidir. Bax, biz bu insanlara qiymət verib, bu insanları tanımalıyıq. Musiqiçisiz, Səhranə xanım, elə qoy tamaşaçılarımız sizi daha yaxından tanısın. Niyə musiqi sahəsini seçdiniz? Nə bu sahədə özünü sizə çəkdi? Daha çox hansı tədqiqat yönündə siz öz işlərinizi aparırsınız? Gözəl sualdır, Fəhriyə xanım, təşəkkür edirəm və eləcə də çətin sualdır. Nə üçün musiqini seçdim? Bilirsiniz, yenə də ruhuma yaxındır, onu deyə bilərəm. İncəsənət sahəsini, mədəniyyəti çox sevirəm və həmişə də çalışmışam ki, mədəni olum, öz tələbələrimə, pedagoji fəaliyyət olanda belə tələbələrimə, hətta ailəmdə, hər yerdə mədəniyyəti nümayiş etdirim. Sənət nümayiş etdirim. Estet deyirlər, belə bir söz var. Mən estetəm. Yəni, estet nə deməkdir? Gözəllik aşiqi, gözəlliyi sevən bir adam. O ki, qaldı mən nə üçün bu sahəni? Bu bir ailəmizdə qoyulan təməl idi. Bizim hamımız musiqi məktəbinə mütləq mənada getməli idik və musiqi məktəbini bitirməli idik. O birisilər, mənim qardaş bacılarım, onlar seçmədi, getmədi arxasınca. Çünki tamamilə başqa, mənim ruhuma yaxın olduğu üçün mən arxasınca getdim bu işin. Getdikcə də və o gözəlliyi, o fortepiananın səslənməsini, digər kamera orkestrlərini sevirdim, klasik əsərləri sevirdim. Öyrəndikcə işləyirdim onları, çalırdım, ifa edirdim və bu sevgi getdikcə böyüyürdü.
Günün birində də iş götürdüm, yazdım, yaratdım, bunu mütaliyə etdim, gecələr yatmadım. Yəni ki, bəli, çünki özüm istədim, öz sevgim var bu oxumağa, yazmağa və mütaliyədən başqa günün bugününə kimi də axtarıram. Tədqiqatla məşğulam, araşdırıram həm musiqişünas kimi, bir də mən Qafqaz Albaniyası şöbəsində işləmişəm. Orasını da qeyd edərəm mən sizin üçün, biraz sizə yəni, istiqamət verərəm ki, siz anlayasınız, buyurun. Musiqi ilə məşğul olmuşsunuz uşaqlıqdan dediniz və hər hansı bir instrumental ifaçılıqla məşğul olmuşsunuz, deyilmi? Təbii ki, fortepiano. Fortepiano da. Siz fortepiano ifaçısı kimi də konsert proqramları ilə çıxış edib, müəyyən bir bu. Amma siz elmi müstəvini seçdiniz. Bax, bunun tədqiqat obyekti kimi özünüzə əsas yol götürdünüz. Təbii ki, yəni həyat yolum elə gətirdi ki, mən sırf ruslar buna ispalnitil deyirlər, yəni ifaçı olmadım. Lakin fortepianoda ifa etməsi, hətta bəstələrim var idi, ta institut vaxtlarından sonraları, lap balaca vaxtımda mən sevirdim bir nəsə bir mahnı bəstələməyi, onu improvizə etməyi, məsələn, türk musiqiçiləri ifa edirdi, onları mən öz dilimizə çevirərək onu özüm üçün yaradırdım, içimdə, özümdə, evimizdə. Amma sırf elmi müstəviyə, artıq müəllimlər institusum qayıt filialında çalışanda, Bunu qarşıma qoydum, çünki bu bizdən tələbat var idi. Hər bir institutda, pedagoji fəaliyyətlə, ümumiyyətlə, ali məktəblərdə işləyən insanlar təbii ki, titul dərəcəyə malik olmalıydılar. Mən də bunun arxasınca getdim. Getdim və uğurla da bunu davam etdirdim. Deyirlər ki, belə bir ifadə var, sevgi ilə məharət bir araya gələndə, bax, onda artıq əsil sənət ortaya çıxır. Hər bir insan özü öz qabiliyyətini dərk etməlidir. O kimdir, nəyi bacara bilər, onun məharətini artıq, bax, o anda o, birinci məharət odur ki, o seçir və nə istədiyini bilir. Bəzən insanlar var, müəyyən yaş həddinə çatır və baxırsan ki, bəlli də yaş həddi var. Amma onlar hələ özlərini tapmayıblar, bilirsiniz. Bu çox vacib amildir. Və Seyranə xanım, siz bir qadın olaraq, Azərbaycan qadın olaraq, Azərbaycan imzasını beynəlxalq kürsülərdə, elmi müstəvidə bir Azərbaycan yazılır və Sehranə Kasim yazılır və o masada əyləşir və o tribunada çıxış eləyir. Bir Azərbaycan qadınının desək ki, teoriyasını verin, desək ki, onun tərifini verin. Siz bir Azərbaycan qadını necə görmək istərdiniz və yaxud necə olmalıdır? Niyə biz digər müəyyən ölkələrlə müqayisədə o qadınlardan bizim qadınlarımızın fərqini daha çox gözəl sualdır, Fəxriyyə xanım. İnanın ki, bu sualı o qədər çox sevirəm və elə həvəslə bu suala cavab verirəm. Çünki bizim Azərbaycan xanımları, Azərbaycan qadınları sözün əsl mənasında qəhrəmandılar. Bax, bu yaxınlarda bizim ziyalı xanımların bir yığıncağı oldu və orada mən bu sözləri təkrar-təkrar dedim. Çünki Azərbaycan xanımı həm gözəl anadır, həm gözəl xanımdır, evinin xanımıdır. Eləcə də elm xadimidir, mədəniyyət xadimidir, sənət adamıdır, iqtisadiyyatdadır. Yəni, bugün bu gender sosializmindən mən dərs demişəm universitetdə və bu sahəni o qədər sevirəm ki, və yenə də gətirirəm sözümü, ora ki, Azərbaycan xanımı qəhrəmandır, Azərbaycan xanımı mükəmməldir. Ailəmdə də, cəmiyyətdə də, hətta fəaliyyətimlə, ali məktəbdə fəaliyyətimlə məşğul olanda da tələbələrimə hər kəsə bugün Azərbaycan qızının cəmiyyətdə özünü necə aparması barədə inanın ki, saatlarla danışıram. Sonra düşünürəm ki, mənə deyəcəklər ki, sənin nəyə lazım, sən nə üçün danışsın? Amma bu mənim borcumdur. Bilavasitə borcumdur, çünki mən az təvazökarlıqdan uzaq olsa da bugün ziyalı bir insan kimi, bir xadim kimi, bir elm adamı kimi borcumdur bunu deməyə və mənə elə gəlir ki, məni dinləyirlər. Seyranə xanım, biz müəyyən dövrlər yaşadıq, müəyyən dövrlər keçdik və bu dövrlərdə çox dəyişikliklər gördük. Həm mənəvi nöqtəyi nəzərdən dəyişikliklər gördük, həm elə bioloji, həm maddi fərq eləməz. Adicə bax, görürsünüz, indi bizim bulvarımızın kənarı necə gözəldir.
Adım attığımız her bir yer inanılmaz derecede süratle değişir ve o süratle değişmelere bakış da değişir, kıymet de değişir. Zaman vardı, ben hatırlıyorum ki bulvar kenarında gezende skamyaları yazırdılar, cızırdılar, sındırırdılar, divara nesi yazırdılar. Nalayık sözler yazırdılar. Hara gedirdinsə bir divarlardan. Ama bugün bunu hiçbir vatandaş etmir. Niye? Çünkü ona bazen uşaqlara terbiye eden de bunu etme demekten sonra göstermek lazımdır. Ve biz onlara o gösterilir ki bu güzeldir. O anlayır ki bu təzədir, təmizdir, güzeldir. Toxunma olmaz. Bu davranış bilavasitə bizim zihniyetimize de təsir edir. Təsir edir, ihtiva edir, bəli. Elə bax, mən bir sizə sual verəcəm, amma bizə işarə edirlər ki, reklamlarımız yaxınlaşacaq. Mən istərdim ki, vaxtımız artıq yaxınlaşır. Çayımızdan bir qurtum içeyim. Baş istəyəm, baş mən bu çaydan içib sizin qiymətinizi, qiymətinizi gözləyəcəm. Baş istəyəm. Çünki təqdim etdiyim bu gözəl təamın mən bilirəm qiymətini. İstəyirəm, siz də biləsiniz. Baş istəyəm, onu içərik. Həsiyyərənə xan, mən də... Sizinlə bərabər. Həmcə qonaqlara təklif edirəm, gözləyirəm o cavab versin. Sonra özüm reklamlarda içirəm. Deyirəm, elə yox, qonaqlarla bərabər mən dadı baxaq içək, və qiyməti verəm. Çay bizim zaten dəyərlimizdir. Bu Hacı Seylan çayıdır. Çox gözəl. Və Azərbaycan brendidir. Biz inkişafdan danışırıq və biz bütün mənalarda Azərbaycan imzasını yaşatmaqdan danışırıq ki, bu da bir Azərbaycan brendi olaraq ərzaq məhsulları içərisində özünü təsdiq edən bir məhsuldur. Hacı Seylan çayıdır, əzizlərimiz. Siz Hacı Seylan çaylarının baş sponsorluğu ilə Xəzərin sahilində verilişini izləyirsiniz. Xəzərin sahilindən sizi salamlayırıq. Çox gözəl bir xanım bizim qonağımızdır. Xəzərin qoynundayıq. Qısaca bir aramız var. Yenidən bizimlə olun, çünki maraqlı məqamlar var ki, Sehranə xanıma biz sürpriz eləmişik. Bax, niyə biz hər şeyi gözəlləşdirməyə çalışdığımız halda bunun əksini də görə bilirik? Çox qəzəblənirəm belə şeyləri eşidəndə, oxuyanda. Mən bildiyim qədərilə konfransların birində də siz belə bir hadisə ilə rastlaşdınız. Cəsarətlə axıra qədər getməyi qarşıma qoydum ki, yox, mən bu işi yarımçıq qoymayacağım. Ya onlar, ya mən. Olub mu ki, məsələn, kəşf eləmişsiniz ki, belə bir qeyri-adi musiqi aləti var və bu alət bizə məxsus və bu necə ifa olunur? Hə, mən bu barədə sizə bir maraqlı əhvalat danışım. Reklamlarımız bitdi. Hacı Seylan çaylarının baş sponsorluğu ilə biz sizinlə bərabərik. Və bugün Xəzərin sahilində, Xəzərin qoynunda çox gözəl bir xanım qonağımızdır. Sehranə xanım Kasimi. Sehranə xanım Azərbaycan Milli Elmlər Akademiyasının Memarlıq və İncəsənət İnstitutunun aparıcı elmi işçisidir. Sənətşünaslıq üzrə fəlsəfə doktorudur. Dosent Turon Akademiyasının həqiqi üzvüdür və Azərbaycanlı xanımdır, alimdir, ziyalıdır və beynəlxalq kürsülərdə Azərbaycan adını elmi müstəvidə yüksək tutan bir insandır. Sehranə xanım, qaldığımız yerdən davam edək. Sizin bax, müəyyən ölkələrə gedirsiniz, müəyyən ölkələrdə müşahidə edirsiniz və o insanların bədii zövqünü, musiqi zövqünü, məişət zövqü ilə müqayisə edirsiniz. Bunu biz hamımız edirik. Elə ki, hüdudlardan kənara keçdik, həmən müəyyən məsələləri özümüzlə müqayisə etməyə başlayırıq. Və nə xoş bizə ki, son zamanlar hara gediriksə gedək, birinci sözümüz olur ki, Bakı buradan daha qəşəkdir. Yəni, bunu artıq hər addımda biz hiss edirik. Bəli, biz gözəl sözlər deyə bilərik, çünki bilirik ki, bu belədir. Amma bu gözəlliyə çatmaq üçün nöqsanları da aradan qaldırmaq lazımdır. Bir Azərbaycanlı ziyalı xanım kimi, necə düşünürsünüz, bizim son zamanlar sosial məişət mövzulu verilişlərdə belə agresiv, belə xoşa gəlməz, eyni zamanda insanların get-gedə həm də müəyyən bir cinayət, ağla sığılmaz bir cinayət məsələlərinin üzə çıxmasına səbəb nədir? Bax, niyə biz
Her şeyi güzelleştirmeye çalıştığımız halde bunun əksini de görebilirik. Ben bunu bütün ziyalılardan soruşuram. Çünkü ziyalı mövqeyi, ziyalı aparıcı qüvvədir, ziyalı təbliğatdır, ziyalının fikri önemlidir ve o cemiyeti arkasınca çeken imzadır. Siz bunun sebebini de görürsünüz. Çünkü ben bilirim ki pedagog kimi faaliyet de göstermişsiniz, gençlerle ünsiyyatda olmuşsunuz. Bilavasitə bunun cevabını bilebilirsiniz. İyi, güzel sualdır Fəxriyə xanım, bilirsiniz mi? Məsələ burasındadır ki, dünyanın her bir yerinde mənfiliklər var. Müsbət olduğu kimi mənfi cərəyanlar da var, her bir yerinde var. Dünyanın elə bir nöqtəsi yoxdur ki, oran deyək ki, ideal bir, yəni heç bir burada cinayət və yaxud da digər mənfiliklər yoxdur, var. Necə də bizim Azərbaycanda. Amma inanın ki, elə Azərbaycan ən gözəlidir, ən az bir. Məsəl üçün, bayağı feminizmlə danışdıq və qadınların, yəni, yəqin ki, son zamanlarda qadınlara yəni, təcavüz, onları öldürmək kimi, döymək kimi bu şeylərə siz daha çox fikir vermişsiniz ki, var bunlar. Mən qadın olduğum üçün, Azərbaycan xanımı olduğum üçün bunlara qarşı təbii ki, çox qəzəblənirəm belə şeyləri eşidəndə, oxuyanda. Amma inanın ki, dediyim kimi, bizdə artıq qadın və kişi bərabərliyi yerini tutmuşdur. Yəni, hətta keçən əsr, 19-cu əsrin əvvəllərində, yəni Hacı Zeynalabdin 1901-ci ildə qız məktəbini açarkən, qızlar məktəbini açarkən, görün, baxın, keçən əsrdən də əvvəlki 19-cu əsrdə qızlar məktəbini açarkən nə düşünürdü, nə demək istəyirdi o? Artıq qadına... Feminizm kadına yol gösterirdi, yol verirdi ki, kadınlar aparıcı qüvvədir. Kadın olmasa dünya dayanır, hayat dayanır. Yani axı kadını ne için incidir, kadını ne için öldürür? Bunlar bilirsiniz mi, təbii proseslerdir, olacak, olub olacak da bu aktual problemdir. Ama düşünürüm ki, bax, bu Azərbaycanımız o kadar artık inkişaf edib ki, mən bu arada mühtərəm prezidentimizə, vice prezidentimizə öz dərin təşəkkürümü bildirirəm. Hər halda bu kürsüdə oturmuşum ve bunu deməyə bilmərəm. Bugün Azərbaycan mədəniyyətini o kadar yüksəklərə qaldırıb. Azərbaycan muğamını o kadar yüksəklərə qaldırıb. Yəni bunu görməmək olmaz. Ve bunu biz sevə-sevə hər yerdə vurgulamalıyıq. Eləcə də məişətdə sosial problemlər yavaş-yavaş aradan qalxacaq. Xırda bir şeylər qalıb, inanın. Yəni, demək olar ki, Azərbaycan yüksək zirvəsinə çatıb, inkişaf zirvəsindədir. Mən bunu yəni, təsdiq edirəm. Mən bunu bir mühür kimi vururam ki, Azərbaycanı mən çox gözəl görürəm. Təkcə Bakıdan getmir ki, söhbət. Bizim digər rayonlarımız nə qədər, yəni bugün Qarabağ zonasında necə işlər gedir. Bu çox böyük bir məsələdir, bir böyük bir məfhumdur. Bu barədə saatlarla danışmaq olar. Amma sizin verdiyiniz suala bilmem, mən cavablandıra bildim, yoxsa yox. Nikbin əhval-ruhiyyədə və nikbin notlarla cavablandırdınız. Yəqin ki, bu olanlar və dəyişikliklər bayaq reklamdan öncə danışdığımız bir məqamdır ki, zaman dəyişdikcə, zövqlər dəyişdikcə, həyat tərzi dəyişdikcə, bax bu çaxnaşmalar aradan çıxacaq yavaş-yavaş. Yaranır və onun aradan çıxması üçün zaman tələb olunur. Zaman tələb olunur, bəli, təbii ki. Çünki bugün hər kəs artıq ziyalıdır. Azərbaycanda inanın ki, 80% hamı oxumuşdur. Yəni, bu digər ölkələrdə baxırsan ki, heç oxumaq söhbəti yoxdur. Bizdə hamı yəni, oxuyur, təbliğ olunur, təbliğatlar aparır. Azadlıq var, söz azadlığı var. İstədiyin sözü deyə bilirsən, çıxışı edə bilirsən. Yəni, bundan gözəl nə ola bilər? Və bir məqama toxunaq. Bugün bütün, yəni bir çox da demirəm artıq, çünki bütün bizim Azərbaycanlı vətəndaşımız milliyyətindən asılı olmayaraq bugün bu 44 günlük zəfər günlərini böyük fəxarətlə yaşadı. Və biz bütün dünyaya bəyan edə bildik ki, hərb siyasətində, hərb tarixində, bu taktiki gedişlərlə, ki doğru, düzgün, birliklə, xalqla bərabər, qısa müddət ərzində uğur əldə etmək olar, həm də diplomatik müstəvidə bizim ölkə başçımız öz mübariz yumruğunu göstərdi. Seyranə xanım, amma ona qədər ki dövrdə istər idmançılarımız, istər musiqiçilərimiz, istər elm adam,
kim ki beynəlxalq konferanslarda, beynəlxalq kürsülərdə, istər müsabiqələrdə, istər idman yarışlarında Azərbaycan adı deyəndə ilk olaraq birinci biz qonşu xalqın nümayəndəsinə qalib gəlməliyik travmasını yaşayır. Bəli. Bugün artıq gəlmişik. Gəlmişik. Amma onda gəlməliyik travması bizi hər zaman öndə olduğumuz birinci məqam olurdu. Və mən bildiyim qədərilə konferansların birində də Bəli. Siz belə bir hadisə ilə rastlaşdınız. Bunu mənə danışanda mən çox təsirləndim. Mən istərdim ki, bax, bu məqamları bizim dəyərli tamaşaçılarımız da bilsin, öyrənsin, işitsin. Çünki biz bunu unutmamalıyıq. Bəli, doğrudur. Biz nədən, türklər demiş, nərədən nərəyə gəldiyimizin fərqinə varmalıyıq. Təbii ki. Deməli, bu yaxınlarda Belarusiyada bir konferans keçirilirdi. Mən ora material göndərdim, elmi məqaləmi yazdım, göndərdim. Təbii ki, rusca, ingiliscə, orada bilirsiniz, indi dünyada konferanslar yeganə dildə aparılır, ingilis dilində. Amma yerli ölkənin dilində də aparılır. Rus dilində göndərdim, rus dilində getdi və mənə məqaləmin adı belə idi. Azərbaycan dilində tərcümə edim. Multikulturalizm Azərbaycan cəmiyyətinin tərzidir. Belə bir məqalə idi rusçasından tərcümədə. Bunu əvvəlcə qəbul etdilər. Sonra gözləyirəm ki, yəni qəbul etdikdən sonra onlar bizlə əlaqə saxlayırlar. Ya biz pul köçürürük həmin konfransa, ya ödəniş edirik və s. Heç bir cavab çıxmadı. Yazdım, daha doğrusu zəng etdim, orada telefon var idi. Zəng etdim, professorla danışdım. Mənə dedi ki, sizin məqalə qəbul edilməyib. Dedim, səbəb nədir, axı qəbul etmişdiniz, yazmışdınız. Dedi ki, orada yəni, bizim bəyənmədiyimiz bir şeylər olub. Hı-hı. Nə olub? Axı, mən dedim, ölkəmizin gözəlliklərini burada göstərmişəm. Nəinki gözəlliklərini, olduğunu göstərmişəm burada. Nələr olub, nələr elmi müstəvidə bütün bunları faktlarla, mənbələrə istinadlarla göstərmişəm. Yox, sonradan başa düşdüm ki, açdım o bütün konferansın administratorunu, redaksiya heyətini, editörlər, neçəsi erməni. Yenidən mən zəng elədim. İnanın, mən bilirsiniz, cəsarətlə axıra qədər getməyi qarşıma qoydum ki, yox, mən bu işi yarımçıq qoymayacağım. Ya onlar, ya mən. Mən onlarla son dərəcə ərklə, yəni, demək olar ki, səsimin tonunu yüksəldərək danışdım ki, axı, burada mən öz vətənimi, öz prezidentimi olduğu kimi sizə çatdırıram, baxın, öyrənin. Siz demiş, 44 gün o qədər gözəl, bayaq, siz onu təsvir etdiniz ki, inanın ki, mən heç elə danışa bilməzdim. Bəli, bugün bizim alnımız açıqdır, bu zəfəri biz gördük, bu zəfəri görün də, oxuyun, bilin, öyrənin ki, Və sonunda bizim institutum, fəlsəfə institutunun deməli, institutun direktoru İlham müəllimin də orada məqaləsi gedəcəkdi. Bir sözlə məqaləni qəbul etdirdim. Etdirdim və o məqalə konferans materialında topluda çıxdı. Multikulturalizm Azərbaycanın həyat tərzidir. Sonra bunlar məni yəni, təbrik etdilər, sertifikat göndərdilər. Yaxşı, bəs ondan deməli, yəni, harada olsa bizim paxılığımızı çəkirlər, harada olsa bizi dala, arxa. Təkcə bu deyil, çox belə şeylər olub. Yəni, mənim bu konferanslardan, beynəlxalq səviyyədə, müstəvidə gördüyüm işlərlə alaqalı çox belə şeylər olub. Bu yaxında yeni bir məqalə Adil Bəbirov mənim müəllimim olub. Onun, deməli, İngilis dilində məqaləni buraxdırdım, onun əsərlərini xaricdə çap olundu və çox da qiymət verildi ona, dinlənildi. Bu, bildiyim qədərilə bu məqalələrdə bəli, orada mən onun sadəcə çıxırdım. Deməli, bax, bu, çox sağ olun, təşəkkür edirəm. Deməli, İngilis dilindədir. Biz bunu bilirsiniz, İngilis dilində bilsəydik hamımız çox gözəl olardı. Amma çox təəssüf ki, biz İngilis dilində bilmirik və bunu tərcümə etdiririk. Bəzən tərcümə zamanı o səviyyə bir az aşağı düşür. Amma buna rəğmən biz akademik səviyyədə tərcümə etdiririk və bunu bəyənir, dünya bəyənir. Bütün bax, bu onun əsərləri Prelude Scherzo var, çox gözəl bir əsərdir. Oradan artıq mənə məktublar yazırdılar, telefonla zəng edirdilər ki, bu hansı əsərdir, onun əsər kitabları bizə göndərin, PDF variantını göndərin. Çünki bunları biz etməsək,
yazmasaq, bunları tədqiq etməsək, inanın ki, kənarda kimsə bilməz axı bizim belə kompozitorlarımız, bəstəkarlarımız var, bizim bu işlərimiz var. Kongreslər çoxdur, yəni... Elə mən bax bu kitablara bəli. Baxıram və sizin müəllif olduğunuz kitablar da var bildiyim qədərilə. İnanın ki, iki kitabımı gətirə bilmədim, tapmadım evdə. Bir bunu, bu da birinci kitabım olub desin, Azərbaycan musiqi mədəniyyəti Şərq və Qərb kontekstində. İkinci kitab bayaq dediyim kimi, deməli, Qafqaz Albaniyasının İncisənət və Memarlığı şöbəsində işləyirdim və mən və çox həvəslə o işə başlamışdım və orada çoxlu böyük tədqiqatlar aparmışdıq. Bizi göndərirdilər direktorumuz deməli Zakatala Balakana. Mən bir dəfə getmişdim. Orada nəinki yəni arxeoloqlar işləyir. Axı biz musiqişünas kimi hansı bir aləti tapanda elə bax mən onu soruşmaq istəyirdim ki, bax hər hansı bir tarixi arxeoloji qazıntılar çıxanda orada müəyyən bir eksponat bəli. Çıxanda onun tədqiq olunur. Ta ki, ən çox məişət xarakterli bir şeylər çıxır. Üzü, kəsa çıxır. Üzü, kəsa, sırqa, incisənət. Amma musiqi, bax siz olubmu ki, məsələn, kəşf eləmişsiniz ki, belə bir qeyri-adi musiqi aləti var və bu alət bizə məxsus və bu necə ifa olunur? Mən bu barədə sizə bir maraqlı əhvalat danışım. Bayaq danışdığım kimi, Balakən rayonuna getdik biz. Bizi qarşıladılar, icra hakimi nümayəndələri qarşıladı, yerləşdirdi və biz Caşınaslıq Muzeyinə getdik. Bəzi dediyiniz o eksponatlarla tanış olduq və orada mənim nəzərimi bir aşıq xanım cəlb elədi. Deməli, yenə də... Xanım, hətta bilirsiniz ki, o xanımdır. Xanım və aşıq və birinci aşıqlar qurultayının ilk lider aparıcı mühasirə edəni. Təsəvvürlə, mənim də o ifa edib aşıqda, sazda. Aşıq Sənəm. Aşıq Sənəm haqqında araşdırma apardım. Girdim ki, Aşıq Sənəm vaxtı ilə sevdiyi oğlanla qovuşa bilmədiyindən at belinə minib, kişi paltarını giyinib və onun adını, biraz təbii ki, yaxşı çıxmasa da, Erkək Sənəm adlandırırdılar. Erkək Sənəm, deməli, öz aşığı ilə, sazı ilə aşıqlıq edir Balakəndə. Və gələk həmin Balakəndə, Balakənli olub o. Bəli, onu gördüm orada, onun haqqında sonra mənə tədqiqat apardım və yazdım. Qobustan jurnalında Əziz Cəfərzadənin də bir məqaləsi o vaxtı çıxmışdı və mənim də bu məqaləm gənc idim. Onda 30 ilin söhbəti var, sevirdim. Gedim, axtarım, arayım və bir də muzeydə mən hansı alətlə tanış oldum? Dediyiniz, bax, bura toxunaq, dambra aləti. Onlar dambra. Məsəl üçün, dambra Orta Asiya deyir. Dambra, yoxsa dambra? Dambur deyir. Balakənlilər, Zakatalalılar dambur deyirlər. Tambur. Məsələn, biz deyirik təmbur. Məsələn, deyirik Şırvan təmburu. Düzdürmə? Belə alətin adı var. Amma bunlar dambur deyir. Dambur da nədir? İki dənə simdən ibarətdir. İkicə dənə simdən ibarətdir. Həmin alətin quruluşu. Çox qədim alətdir. İnanın ki, çox əsrlərə gedib çıxır bu alət və bu aləti sevə-sevə, bu həmin o Zakatala Balakən zonası. Onların, biz məsələn deyirik, yallı, onlar deyirlər halay. Bunlar haqqında mən çox yazmışam, çox maraqlıdır. Bu yerdə, inanın ki, siz danışırsınız, dinləmək də maraqlıdır. Hətta mən, bilmirəm, mövzudan kənara çıxaraq deyəcəm ki, bəzi... Böyük ölkələrdə, yəni ki, elə qonşu Rusiyada, Türkiyədə, İngiltərədə müəyyən yaş kateqoriyasında olan mütəxəssislər verilişlər aparırlar. Və bu, çox uğurlu da layihələr olur. Siz danışırsınız, mən sizə o nöqtəyi nəzərdən baxıram ki, çox gözəl bir musiqi ilə bağlı verilişlər apara bilərsiniz. Çaydan bir qurtum için. Bütün bölgələrimizdə bizim çay sevirlər, içirlər. Çay bizim. Elə Balakəndən Zakatala'dan danışdı. Balakəndən Zakatala'dan bizi izləyən, bütün bölgələrdən bizi izləyən tamaşaçılarımızın hamısını salamlayırıq. Xəzərin sahilindəyik və Xəzərin mehini sizə göndəririk, sevgisini sizə göndəririk və bu dəqiqələri bizə bəxş edən tərəfdaşımız bizim Hacı Seylon çaylarıdır. Qısa bir aradan sonra buradayıq. Sehranə xanımla çox maraqlı söhbətimiz var.
sənətkarlıq üzdə sadə görünən, lakin alt qatda daha dəyərləri olan bir nəsnəni üzə çıxarmaq məharətidir. Bugün biz sənətkarımız, bugün biz elm sahəsində öz sənətinin xiridarı olan gözəl bir xanımla bərabərik. Xəzərin sahilindəyik. Reklamlar bitdi və Hacı Seylon çaylarının baş sponsorluğu ilə sizinlə bərabərik. Sehranə Kasimi bizimlədir. Azərbaycan Milli Elmlər Akademiyasında Memarlıq və İncəsənət İnstitutunun aparıcı elmi işçisi, sənətşünaslıq üzrə fəlsəfə doktoru, docent və Tron Akademiyasının həqiqi üzvüdür və əsl Azərbaycanlı xanımdır və vətənpərvər Azərbaycan xanımdır, mühafizəkar Azərbaycan xanımıdır. Bu ifadələri, bu sözləri əbəs yerə demirəm, Sehranə xanım, həm özümün şəxsi gəldiyim qənaətdir, həm də ki, qoy biz insanlar bir-birimizə həmişə qiymət verək, sağlığında qiymət verək insanlara. Və sizin haqqınızda sizi tədqiq etdim, maraqlandım və sizin haqqınızda çox gözəl fikirlər söyləyənlər oldu. Onlardan biri, bax, mən istərdim ki, onlardan birini sizinlə görüşdürüm. Təbii ki, bu sizin üçün sürprizdir, Sehranə xanım. Bəli, bəli, mənim üçün sürpriz oldu. Özlə ki, bir balaca sizi həyəcanda saxlamayım, çünki sevmirəm bu belə şov xarakterli detalları. Xanımın xanım haqqında belə gözəl sözlər deməsi çox gözəl bir haldır. Ənənə çox, bayaq biz qadınlardan danışırıq, qadınları feminizm. Amma düzdür, feminizm deməyək buna. İstənilən halda qadının qadına dəstəyi və qadının qadının inkişafına rəvac verməsi növbəti mərhələyə gözəl bir cəmiyyətin addımlaması deməkdir. Sehranə xanım. Bəli. Çox həyəcanlandırım sizi. Həyəcanlandırmayın, mən aja bilmirəm, daha neydim. Bəzi insanlar var ki, onlar haqqında saatlarla danışmaq olur, amma elə insanlar da var ki, bir-iki cümlə ilə onların bütün xüsusiyyətini əhatələmiş olursan. Sehranə xanım haqqında danışarkən, onun ilk olaraq mənim düşüncəmdə yer alan dostcanlı olmasıdır. Sehranə xanım olduqca dostcanlı insandır. O, el arasında, xalq arasında bir söz var ki, dost üçün canını sipər etmək. Bax, o insanlardandır Sehranə xanım. Və həmkarlarına qarşı olduqca həssasdır. Yerindən, məkanından asılı olmayaraq, dəfələrlə mən onları müdafiə etdiyini, tərəfini saxladığını və onlar haqqında xoş söz söylədiyindən şahid olmuşam. Əlbəttə ki, bu xüsusiyyətlər olduqca gözəl bir xüsusiyyətlərdir ki, bu da Sehranə xanımda var. Mən ona can sağlığı arzu edirəm, işlərində və şəxsi həyatında uğurlar arzu edirəm. Təşəkkür edirəm, bu Fəridə xanımızdır bizim. Deməli, gözəl Fəridə xanım. Sırf təsadüfən, mən Fəridə xanımla tanış oldum, tamamilə başqa bir məkanda. Və əziz tamaşaçılarımız, söhbət Sehranə xanımdan düşəndə Fəridə xanım heç tərəddüd etmədən bir məsələni qeyd elədi. Dedi ki, sosial şəbəkədə Fəridə xanımın özü ilə bağlı, musiqi ilə bağlı belə bir xoşa gəlməz bir nüans yaşanmışdı. Və onda deyir, Sehranə xanım cəngavərcəsinə sinəsini sipər elədi və müdafiəyə qalxdı. Əslində, o da bu qiyməti verir ki, bu müdafiə musiqiyə olan qiymətidir, bəli. Hər zaman mən insanları tədqiq edəndə də, ümumiyyətlə, həyatda müşahidə edəndə də düşünürəm ki, bir insanın öz məni tam olmayınca, o heç vaxt sənətkar və böyük insan ola bilməz. Birinci, o özünün mənini təsdiq etməlidir. Mənini təsdiq etmək üçün də və yaxud da mən olaraq var olmaq üçün də, bax, belə xüsusiyyətlərə sahib olmaq lazımdır. Onu göstərmək lazımdır, sərgiləmək lazımdır. Onu da qiymətləndirmək lazımdır. Qiymətləndirmə olur, təbii ki. Fəridə xanım bizim folklor şöbəsində elm adamıdır. Çox təvazikar bir xanımdır. Sakit, çox təmkinli, başı aşağı,
Və özü də qeyri-hökumət təşkilatının vardır, onun ictimai qurumu vardır. Kifayət qədər ətrafında, yəni cəmiyyətdən ziyalı insanlar yerləşmişdir və bir gün də oradan da belə bir şey oldu. Mən həqiqətən dözə bilmirəm. Mən haqsızlığa dözə bilmirəm. Özümüz haqqında düzgünün tərəfində oluram hər zaman. Çünki mən bunu etməsəm, ziyalı təbəqə bunu etməsə, yəni elə-belə, yəni sıravi insan etməyə bilər, amma biz bunu etməsək olmaz, alınmaz, düzgün deyil. Ona görə də mən doğrudan da çalışıram hər zaman edim bunu və hər zaman çalışıram ki, ətrafımda olan mənfi xüsusiyyətləri örtbastır etmədən onu aradan qaldırım. Yəni, çox adam onu örtbastır edir, amma bu yaxşı xüsusiyyət deyil. Mən istəyirəm ki, aradan qalxsın, mənfi xüsusiyyətlər olmasın. Dediyim ki, bu bir mədəniyyətin bir içərisindəyik, biz incisənətin içərisindəyik. Təbii ki, mənfiliklər var, aktual problemlər çoxdur. Bunlar haqqında yenə də çox saatlarla danışmaq olar. Amma mən həmişə pozitiv notlara köklənirəm və düşünürəm ki, Azərbaycanda çoxlar azlardan çoxdur. Yaxşılar pislərdən çoxdur. Bunu demək istəyirəm. Fərdə xanım, sağ olsun. Bu nəyə bənzəyir? Yanaşma prizması çox vacibdir. Bir müdrik insan bir əyalət qarşısında əyləşir, ona bir nəfər yaxınlaşır, soruşur ki, mən burada yaşamaq istəyirəm, bura necə yerdir? Müdrik insan ona soruşur, əvvəl yaşadığın yer necə idi? Deyir ki, əvvəl yaşadığım yer çox pis idi. İnsanları pis idi, havası pis idi, yeri pis idi. Müdrik insan deyir ki, bura çox pisdir, bura gəlmə, burada yaşama. Və bunu yola salır. Bir müddət sonra daha bir nəfər yaxınlaşır, bu müdrik adamdan soruşur ki, mən bu əyalətdə yaşamaq istəyirəm, bura necə yerdir? Adam soruşur, əvvəl yaşadığın yer necə idi? O deyir ki, çox yaxşı, insanlar da yaxşı idi, adam da yaxşı idi, yəni ki, şəraiti, havası, suyu, hər şey yaxşı idi. Yanaşma prizması. Həmin bu müdrik adam deyir, bura çox yaxşıdır, gəl burada yaşa. Bunu müşahidə edən digəri bu müdrik adamdan soruşur, niyə birini yola saldın, pislədin, birini təriflədin, qarşıladın? Müdrik insan cavab verir, çünki hər bir kəs öz görmək istədiyini görür. Biz bu baxış bucağında hər zaman görmək istədiklərimizi görürük və kim necədirsə, ətrafı da elə olur. Elə olur, bəli. Yəni, bu nöqtəyə nəzərdən... Haqlısız, doğrudur. Bəli, bu çox gözəl bir rəvayət və çox gözəl bir yanaşmadır. Həqiqətən də insan necə... Bilirsiniz, onun nəticəsi də yaxşı olur. Çünki mən praktikamda görmüşəm, əgər mən mənfi yanaşsam, hirslə və yaxud da ki, bir emosiyayla bunu qəbul edəndə, axırı yaxşı bitmir. Amma çox pozitiv yanaşanda ki, bunun axırı nəticəsi çox gözəl sonluqla bitəcək, heç narahat olmayın. Doğrudan da belə olur, doğrudan da belə. Çünki bu artıq mənim təcrübəmdən görmüşəm. Hər halda az yaşımız yoxdur və bu təcrübə bizi həyatda bərkidibdir. Ona görə də mən düşünürəm ki, pozitiv olmaq lazımdır, optimist olmaq lazımdır. Seyranə xanım, bilirsiniz, bəzən ümumi frazalar işlədirik özümüz üçün. Güclü olmalıyıq, mühafizəkar olmalıyıq. Axı, bəzən sənin nə mənəvi gücün, nə zihniyyətin, nə fiziki gücün o güclü olmaq parametrinin ortasına belə gəlib çata bilmir. İnsanıq sonuçda. Bəli, təbii ki. Bizim ruhumuz bugün bizə belə, sabah belə digər fərqli formalarda öz diktəsini edə bilir. İncəsənət adamı, hiss adamı isə ümumiyyətlə hisslərindən idarə olunur. Güclü qadın hansı qadındır? Güclü olmaq üçün hər zaman, bax, mən artıq 40 dəqiqə yaxındır ki, sizlə söhbət edirəm və hər sualımın arxasında mən nikbinlik görürəm, xoş emosiya görürəm. Digər öncədən hazırladığım o sualları artıq burada doğru hesab etmirəm, çünki gözəl şeylərdən danışmaq istəyirəm. Güclü olmaq üçün qadınlarda hansı xüsusiyyətlər olmalıdır? Daha böyük maşdabda desək, insanda hansı xüsusiyyətlər olmalıdır deyə bir cavab verə bilərsiniz. Təbiidir. Bilirsiniz, bir müsahibəmdə mən danışmışdım bu barədə. Mənə sual verdilər ki, siz gözəl anasız, gözəl alimsiz, gözəl xanımsız və yaxud sual veriblər. Bunlardan hansını birinci qəbul edirsiniz? Gözəl ana mı? Gözəl alim mi? Gözəl xanım mı? Bir də bir neçə dənə orada sadalamış. Mən düşünmədən dedim ana. Çünki
Ana, gözəl ana olan şəxs qadın hər şeyi həyatda gözəl edəcək. İnanın mənə, yəni bunu mən artıq yenə də deyirəm, öz təcrübəmə əsaslanaraq deyirəm. Mən bugün çox xoşbəxtəm ki, mənim evlatlarım çox gözəl tərbiyə almışlar. Bu da, bunun da demək olar ki, 50%-dən çoxu mənim öhdəmə düşür. Onları dinləmişəm, onları incitməmişəm, onlara qışqırmamışam. Güclü olmaq çox çətindir. İnanın, Fəxriyə xanım, yəni güclü ana olmaq, güclü qadın olmaq, güclü insan olmaq asan məsələ deyil. Həyatda bəzən udursan, səbirli olursan, səbir məsəl üçün Quranımızda da yazılıb ki, səbir birincidir. İnsan hövsələli olanda, səbirli olanda hər şeyə qalib gəlir, hər şeyə. Mən çox səbirliyəm, yəni çox sevirəm də səbirli olmaq, hamıya da səbirli olmağı tövsiyə edirəm, eləcə də analara. Qadınlara, qadın səbirli olanda, bəzən görsən evdə çatışmazlıqlar olur ailədə, imkansızlar olur, dözün, səbirli olun, hər şey yoluna girəcək. Tək o evə sevgi girsin, məhəbbət girsin, qarşılıqlı anlaşma olsun. Xanım öz yoldaşını, həyat yoldaşını sevərsə, inanın mənə, o evdə gül çiçək olar, o ev, necə deyim, çırağban olar. Eləcə də qadınlarımızın, dediyim kimi, güclü, səbirli, daha doğrusu güclü və böyük, mükəmməl olmasına səbəblərdən biri də elə məsəbirli olmasıdır, hövsələli olmasıdır. Bax, bu gözəl sözdür. Bu tövsiyədir bizim gənc xanımlarımız üçün, amma tövsiyə üçün yaş həddi yoxdur düşünürəm ki. Ona görə elə bu hər bir kəsə tövsiyə olunur, istər bəylərimizə, istər xanımlarımıza. Sehranə xanım, zaman necə gəldi, keçdi bilmədim, amma biz ayrılan zaman başa çatdı. Bir Azərbaycan xanımı olaraq, bu səbirli, gözəl, təmkinli, ziyalı bir xanım olaraq sizi tanımaq bizə çox xoş oldu. Ümid edirəm ki, bu auranı biz tamaşaçılarımıza sirayət etdirə bildik. Və bu Hacı Seylun çaylarının baş sponsorluğu ilə buradayıq və biz sizə bax bu hədiyyə, Hacı, içib təriflədiyiniz çaydan sizə hədiyyə veririk ki, çox gözəl çaydır. Siz bu hədiyyəni evdə dəmləyin, sevdiklərinizlə, o əzizlərinizlə bərabər çox hörmətli prodüserimizdən bu çayı rica eləyirəm. Sehranə xanım, bu Hacı Seylun çaylarını aparırsınız evə, bunun içində yaşıl çay, qara çay, vaxtınız olmasa dəmləməyə, bunun içində paket çayları, bütün nümunələr var. Nə gözəl. Mən əminəm ki, siz bunu bəyənəcəksiniz. Əlbəttə ki, ana olmaq bir qadın üçün bütün kürsülərdən ən alisidir. Və bir ana kimi mətbəxtə qaynayan qazanınız və dəmdə olan çayınız olsun. Ona görə də bu əsl Azərbaycan brendidir. Və məlumat üçün sizə deyim ki, bax, bu qalaqrama keyfiyyət nişanəsidir ki, bunu Şırlan hökuməti keyfiyyətinə əmin olmadığı heç bir məhsula vurmur. O, çox təşəkkür edirəm. Fəxriyə xanım, gözlənilməz sürprizlərlə qarşılaşdım. Valla, mən gerçəkdən, bu türklər demiş ki, heç bunları gözləmirdim. Hər də xanımla siz mənə danışdırdınız onun xoş sözlərini. Bu gözəl sürprizi, gözəl bu hədiyəni verdiniz mənə, minnətdaram sizin diqqətiniz üçün, sizin gözəlliyiniz üçün. Bu gözəllik nəyə desən dəyər, çox sağ olun. Və bu gözəlliyin daha bir rəngi də var. Hər zaman xanımlarımızın, gözəl xanımlarımızın ürəyini nə xoş eləyə bilər. İki hədiyədən xanımlar heç zaman imtina etmir. Ətirlər və çiçək. Ətirlər və çiçək. Siz inanın, mənə hədiyə olunan bütün ətirlərin həmən ağzını açıram ki, birdən kiməsə hədiyə vermək istəyirəm, verməyim, bu özümdə qalsın. Nə gözəl, nə gözəl. Bu çiçəklər isə ağ çiçəyimdəndir. Artıq uzun illərdir bizim xanımlarımızı bütün məclislərdə sevindirən, hər zaman bu gözəllikləri ilə xoş edən və öz belə deyək, səviyyəsini, zövqünü qorumağı bacaran Ağ Çiçəyim firmasıdır. Çox gözəldir. Və Ağ Çiçəyim bütün xanımlarımızın sevimli məkanıdır. Oradan gələn çiçəklərimiz artıq biz deyirik, bəli, bu Ağ Çiçəyimdən gələn çiçəklər. Olarmı bunu mən götürüm? Siz bunu aparacaqsınız. Bax, elə də gözəl bunu büküblər. Çox gözəl ətri də var. Masanıza qoyun, iş masanıza qoyun, evinizdə hər hansı bir yerə qoyun. Çox gözəl bir formada göndərim. Çox zövqlüsünüz, çox
Gözəlsiniz, Fəxriyə xanım. Sizi mən çox sevirəm, bilirsiniz. Çoxdan çox sevirəm mən sizi. Yəni, güllər kimi də gözəlsiniz. Bu güllər də sizə bənziyir. Və mənə verdiyiniz üçün, bunu mənə bəxş etdiyiniz üçün bu gözəl günü, yəni vacib deyil ki, biz bugün televiziya qarşısında çıxış edəm. Əsas odur ki, biz görüşdük və gözəl bir paylaşdıq, gözəl gün paylaşdıq. Çox təşəkkür edim çiçəklər üçün də. Sağ olun. Bütün xanımlarımız, ziyalı xanımlarımız və o cümlədən də siz hər şeyin ən gözəlinə layiqsiniz. Təbii ki, qarşılıqlıdır. Biz hamımız qarşılıqlıdır. Biz Azərbaycan vətəndaşı olaraq artıq hər şeyin ən gözəlinə layiq. Bu his hər kəsin ürəyində var. Bizə verilən zaman başa çatdı. Əziz bizi izləyənlər, əziz bizi gözləyənlər, təbiət Allahın yaratdığı bir incə sənət əsəridir. İnsan isə təbiətin yaratdığı incə sənət əsəridir. İnsanın insana verdiyi ən gözəl dəyər sevgidir. Sevgidir. Hər birinizə bol sevgilər arzusu ilə bugünü yekunlaşdırırıq. Növbəti gündə görüşmək ümidilə Allah amanında. Verilişin baş sponsoru Hacı Seylon Çayları.